Sabunçu rayonu Maştağı qəsəbəsində yerləşən evlərdən birində yaşayan vətəndaş Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə məlumat verərək bildirib ki, mayın 25-də gecə saat 4 radələrində evinə daxil olan 2 nəfər naməlum şəxs onun bədəninin müxtəlif nahiyələrinə dəmirliklə və bıçaqla xəsarətlər yetirib, quldurluq yolu ilə əmlakını ələ keçirməyə çalışıblar. Hadisə ilə bağlı Sabunçu rayon polis idarəsi və 14-cü polis bölməsinin əməkdaşları tərəfindən araşdırmalara başlanılıb. Həyata keçirilən təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində həmin hadisəni törətməkdə şübhəli bilinən Gəncə şəhər sakini Səma Əsədova və paytaxt sakini Dilək İbrahimova saxlanılıblar. Rəfiqəm Diləklə bir yerdə, Maştağada tanımadığımız bir evə pul götürmək məqsədilə girmişik, kişi yatmışdı. Dedi, ona bax, bəs o duranda mənə deyərsən, mən də ona qədər ev axtarıram. Mən də baxdım elə, Dilək ev axtarırdı. Sonra Dilək gedib o kişinin telefonunu götürmək istəyəndə kişi oyandı. Dilək baş boynundan dəmirlə onu vurdu, dəmir parçasıyla. Evdəki adam başladı Diləyə vurmağa, belindən kuna bıçağı ilə vurmuşam. Faktla bağlı Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müxtəlif maddələri ilə cinayət işi başlanılıb, istintaq tədbirləri davam etdirilir.